Ya Allah, hər birinizi salamlayıram. Keçən ilin bu tarixi, yəni 19 may 2024-cü il. Əziz dəyərli qardaşım, dostum Polad Qurbanlının toy günüdür bu gün. Və bəy maşını məndədir, əyləşirəm maşına, yola düşürəm və özlüyümdə planlayıram ki, birinci bəy maşınını hara aparım. Və bəy maşınını hara apararlar birinci. Yola düşürəm, gedirəm Yuyucuya. Allah bu bəy maşınını verən dostumuzdan dünya və axirət razı olsun, adının çəkilməsini istəmir. Gəlmişəm Seyidin yanına Yuyucuya, Seyidə deyirəm salamla, deyir əlim məşğuldur. Yuyucudan çıxandan sonra yenə də yola düşürəm, hara gedirəm, bəy maşınını aparıram bəzətməyə. Və harda bəzədirəm? Sumqayıt şəhərində yerləşən 3-cü mikrorayonda Zəhra Gül salonuna. Və gördüyünüz kimi işçilər iş başındadır, maşını bəzəyirlər. Və Zəhra Gül salonunun müdürü Kərbəlayı Ruslan qardaşım da özü də şəxsən iş başındadır. Və ona deyirəm ki, sən də salamla, o da sizləri salamlayır. Zəhra Gül salonundan çıxandan sonra gedirəm evə geyinib keçinməyə. Yenə də yoldayam və gəlirəm evə. Budur. Artıq hazıram və buradan da yola düşürəm Coşqun kişi salonuna, Hacı Coşqunun yanına, bərbərimin yanına. Saçıma, saqqalıma bəzən düzən verir. Buradan da gedirəm bəyimizi evindən götürməyə və budur. Bəy də maşında və buradan da gedirik şadlıq evinə. Allah Taala bəyimizi xoşbəxt eləsin.